Mayın 11-i və 12-sində Ermənistan silahlı qüvvələrinin Basa keçə rayonundakı bölmələri tərəfindən Azərbaycan ordusunun Kəlbəcə rayonu ərazisindəki bir neçə mövqeyinə qarşı müxtəlif istiqamətlərdən zərbə pualları tətbiq edilib. Bu barədə APA İnformasiya Agentliyi xəbəri aytdı. Müdafiə Nazirliyi də bildirib ki, Azərbaycan ordusunun bölmələri tərəfindən hava hədəfləri vaxtında aşkar edilmiş və radioelektron mübarizə vasitələrinin tətbiqi nəticəsində onlar hədəfə çatmadan zərərsizləşdirilmişdir.